Əhmədlə kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində əsas yola yaxın, prospektə yaxın əla bir həyət evi satışa çıxarılıb. Yəni həqiqətən əla bir həyət evidir. Yəni qısa müddət ərzində satılacaq. Əgər ev istəyirsinizsə, gözəl bir, gözəl şərait, yəni ucuz qiymətə əla bir vaxtdırsa, videoya diqqətlə baxın. Əgər xoşunuza gəlsə, aşağıda qeyd olunmuş əlaqə nömrəsini əlaqə saxlayıb evin sahibi ilə birbaşa əlaqə yaradın. Gəlin, yəni alın, əsl sizə layiq, gözəl bir həyət evidir. Bir çox oraq evin xarici görünüşünü də təqdim edirəm. Baxın, belə bir xarici görünüşü var. Yəni birbaşa sahibindən satışa çıxılıb. Belə bir həyət yanı sahəsi var, ömrət izləyəcəyimiz. 6 otaqlıdır, 2 sot yarımda tikilib. Belə bir xarici görünüşdür. Bura həyət yanı sahəsidir hayətində belə bir büsetka yeri var. Hər mərtəbəsi monolit betondur. Ümumilikdə cüt daşla tikilib, evin yaxınlığında market, məktəb, bağça, bir sözlə bütün şəraitlərlə təmin olunub. Belə bir həyəti var. Həyətində güləkmək üçün yerə qoyulub və daha çox vaxt itirmədən bu gözəl evin sinən də sı tam yaxından tanış edəcəm. Yəni çör görünüş, baxın bu formadadır. Həqiqətən, yəni qiymətinə görə əla bir həyət evidir. Altı otağlı, kiçot yarımda, cəmi 84.500 manata alıcılara təklif olunur. Bütün sənədləri də qaydasındadır. Yəni istənilən asan xidmət, istənilən notarial xidmətlərdə alqı-satqı prosesini yerinə yetirmək olar. Baxın, yəni evdə rütubətdən Yəni söhbət belə gedə bilməz. Gördüyünüz kimi baxın, yerdən çox hündürdə inşa olunub, belə bir hündür kürsüsü var. Bisetqovan hissə hələ, yəni bir daha təqdim edirəm, buranın üstünü bağlamaqdadılar. Çox uzatmaq istəmirəm. Keçirik evin içinə. Birinci mərtəbədə olan dəhlizdəyik. Burax ikinci mərtəbəyə qalxan pəkanlardır. Yəni həqiqətən çox geniş bir həyət evidir. 6 otağlı, yəni geniş ev axtaranlar üçün ideal bir şansdır. Ən əsasda iki ailəli müştərilərimiz üçün əlverişli bir variantdır. Qiyməti çox ucuzdur. Yəni qiymətinə görə əla bir variantdır. Qonaq otağı bu formada göstərməkdə üzəncəyik. Baxın belə bir qonaq otağı var. Gözəl divar kağızları vurulub. kombi xətləri çəkilib. Masaca qəsəbəsində, yəni kanalımızda olan digər evlər, digər mənzillər birbaşa sahibindən satışa çıxarılmış əmlaklardır. Maraqlı olsa, əgər kanalımıza daxil olub videolar bölməsindən digər evlərə, digər mənzillərə baxıb marağınıza bilərsiniz. Bura mətbəxidir. Baxın, B1, hündür və səliqəli təmir olunmuş mətbəxi var. Mətbəxinin ölçüləri də kifayət qədər genişdir. Yəni bu ev həqiqətən çox səliqəli işlənib və mətbəxinin arxa hissəsində, hürmətli izləyicilərimiz, belə bir, bir boş ərazi var. Yəni burada siz inşallah manqalni və yaxud da Mətbəxə lazım olan digər şəraitləri bäl paylaşmaq olar və arxa tərəfdə navest dəmək mümkündür. Yəni üstünü bağlayıb arxa tərəfdə navest kimi də istifadə etmək olar. Mətbəxinin ümumi görünüşü bu formadadır. Ümumi ölçüsü, yəni salonun ümumi ölçüsü bu mətbəxinin 16-17 kvadrat metr təşkil edir. Yəni təqribi ölçü ilə sizə dəri. Burada ikinci mərtəbədə baxın belə bir yataq otağı Ana yəni, homo birinci mərtəbədə yataq otağının olmasını istəyir. Birinci mərtəbədə baxın belə bir, -bir yataq otağı var. Ola bilsin kamerada otaqların ölçüləri, yəni kiçik görünür düşər, amma həqiqətən otaqlar çox genişdir. Döşəmə laminatdır. Birinci mərtəbədə belə bir, -bir sanitari qovşaq var. Və burda prikanların altında kladovka var. Yəni gündəlik evdə işlənən əşyaları yığmaq üçün boş bir ərazidir. Qalxırıq evin ikinci mərtəbəsinə. Əgər bu şəraitdə belə geniş otaqlı ev axtarırsınızsa, dərhal zəng vurub əlaqə saxlayın. Yəni çünki bu ev çox qısa müddət ərzində satılacaq həqiqətən. Bu ikinci mərtəbəni də əlizdir. İkinci mərtəbədə də 4 yataq otağı var. Maşallah olsun. Evdə ən çox yataq otağı var. Saydıqca bitmir. Burada baxın. İkinci mərtəbədə birinci bir yataq otağıdır. Yenə də digər otaqlar kimi normal ölçülərdə. Döşəmə laminatdır. Qeyd edim ki, ikinci mərtəbənin monovitdir. Bura digər yataq otağıdır. Bura üçüncü yataq otağıdır, hörmətli zəyicərimiz. Və növbəti 4-cü yataq otağını təqdim edirəm. Və bura da 4-cü yataq otağıdır. Şirəli pəncərlər var. Mas hazırda Qurtluq 93-ün yaxınlığındadır. Yəni binalara çox yaxın bir məsafədədir. Ərazidə bütün şəraitlər var. Bütün şəraitlərlə təmin olunub. Təkcə qalıb gözəl bir sahib gəlsin bu evə. Baxın burada da Bir ev bir hamam otağı var. Yəni həqiqətən dəyərlidir. Və buradan balkondan evin həyətini sizə təqdim edirəm. Bir bir büsetka yeri var. Bura da həyətidir. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Abunə olun ki, satışa çıxan ilk yeni evlərlə 1-ci olaraq siz tanış olasınız.